size önünüze dünyaları serseler, hakkınız asla ödenemez. Türkiye'də fevralın 6-sında baş veren zəlzələlərdən sonra Hataya yollanan İstanbul Büyükşehir Belediyesinin axtarış xilas etmə qrupları vəzifələrini tamamladıqdan sonra geri yola düşüblər. Ancaq onları təyyarədə sürpriz gözləyib. Uçuşdan əvvəl pilot onların qarşısına çıxıb və sizin qarşınıza dünyanı da sərsələr haqqınızı əsla verə bilmərik deyə minnətdarlıq edib. Pilotun sözləri xilas edicilər tərəfindən alqışlarla qarşılanıb. İstanbul meri Əkrəm İmamoğlu'nun özünü sosial şəbəkə hesabından paylaşdı. Kadrlar istifadəçilər tərəfindən böyük rəğbətlə qarşılanıb və internetdə geniş yayılıb.